Dünyanın dərdini çəkməyə nə var? Üstünə göz yaşı tökməyə nə var? Corab söküləndə tikməyə nə var? Ömür söküləndə tikə bilsən. Hüsalı gözündə solan ürəyə, kimsəsiz, yiyəsiz olan ürəyə, sevgiyə tam arzı qalan ürəyə, məhəbbət toxumu əkə bilsən. Azalmaya sinəndəki eşqi, unudasan həyacanlı səsküyü, baxışlardan süzüb gələn sevgiyi gözündən könlünə tökə bilsən. Eyləmə heç kimə bəyan dərdini, saxla ürəyində həyan dərdini. Şəlalə, şəlalə hicrana uyan dərdini, gizlə ürəyində bükə bilsən. Gizlə ürəyində bükə bilsən.